Salam əziz vətəndaşlar, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gəldiniz, axşamınız xeyir olsun. 132.444 gözəl rəqəmdə 445 yeni qoşulanlara xoş gəldin deyirəm və bizə göstərdiyiniz etimada görə, inama görə təşəkkür edirəm. Çox sağ olun, var olun. Dostlar, bu gün dəftərin 5-ci günüdür. Biz qərara gəldik ki, artıq istirahət, dincəlmək belə olmaz qətiyyən. Millətimizin, dövlətimizin tarixində olduqca məsuliyyətli, önəmli bir dövr başlayıb. Hər birimiz bunun fərqində olmalıyıq. Yəqin ki, bugün artıq o xoş xəbəri siz Teymur Emin Bəylinin efirindən eşitdiniz. Mən dünən bir təklif verdim. Bugün dostlar o təklifi bir qədər də təkmilləşdirib, belə bir razıqa gəldik ki, Teymur bəyin mənə verdiyi məlumata görə onlar Tural Sadıqlı ilə danışıblar, razılaşıblar. Belə güman edirik ki, Sevinc Osman qızı da tezliklə bu təklifə qoşulacaq. Təklifimiz nədən ibarətdir? Yəqin bugün efirimizin adından da görürsünüz. Saat 17:00-a qədər seçki günü heç kim evindən işə çıxmır. Oturursa evinizdə sakitlənə, kürrəqizə qarşınızda hazırlaşırsınız. 17:00-da bütün Azərbaycan birdən-birə evindən çıxmağa başlayıb. Bu bizim hüququmuzdur, biz seçkiyə gedirik. Özləri seçki elan ediblər, düzdür mü? Bir saat 17:00-da, yəni seçkinin qutarmağına 2 saat qalmış. Çıxıq evimizdən gedirik məntəqiyə. Soruşa bilərsiniz ki, niyə bunu səhər eləmirik, axşam eləyirik? Hər bir hərəkətin bir izahı olmalıdır, bir məntiqi əsaslandırması olmalıdır. Azərbaycanda seçki təcrübəsi belədir. Seçki məntəqəsində oturan o satqın rejimin nökərləri gözləyirlər, səhər-səhərə bir fəallıq yaradırlar, düşürlər, nə bilim, maşınlarla, dövlət polis maşınları ilə çağırırlar cəmaatı seçkiyə, adamların bir qismini aparırlar seçkiyə, o görüntüləri yaradırlar, güvə ki, tezdənə növbələr durulub da buradan ora iləməli və səs verməyə. Gün ortaya qədər bilirsiniz, adam gəldi, onun sonra seçki gələn yoxdur. Gün ortadan sonra tək-tək, 1-2-3 dəfə gəlir bəndiqə. Bu bizdə sınanılmış bir, bunların adı bildiyi təcrübədir. Ona görə də bunlar neyin illər? Görüntüyə qədər, saat maksimum 3-ə qədər, 4-ə qədər gözləyirlər. Bilirlər ki, daha gələn olmayacaq. Gələn gəldi, bitdi. Nə qədər bülten qalıb? 500 min dənə bülten qalıbdır. Götürürlər bültenlər keçirsənə, özləri saxtıraşdırırlar. Əvəzlərindən də qol çəkilir adamların yalanını, atırlar qutuya. Çünki gələn olmayacaq axı. Bültenin sahibi yoxdur. Əsəl vətənlər, bu il onların bu formada satıcalıq edilməsi üçün çox mümbit bir şərait var. İləməliyə bu satıcalığa uzun illər də hazırlaşırsan demə. Xeyli vaxtı bilirsiniz də bu Rusiyanın sərhəd bağlıdır. Hərdən də bir, o necə ki, növbədən kənar seçkini səbəblərini izra eləndə ağla batmaz belə normal insana yaraşmayan məntiqi belə şeylər səsləndirir, fikirlər səsləndirir. Eləcə də sərhədlərimizin bağlı olmasını Rusiya ilə gö pandemiya var, gö təhlükə var, xaricdə nə var? Özündən başqa bir adam anlaya bilməz ki, İləm Əliyev bu sərhədlər niyə bağlayır? Bu dədəsinin bostanıdır. İstədiyi açır, istədiyi bağ bağlayır. Onun da yanına bizdədir təbii. Bu başqa bir mövzudur. Amma adam seçkiyə hazırlaşır həm də sən demə. Adam yolları bağlayıb, gedən gidib. Deməli, birinci mərhələdə neyin illər? Adamlar acından öldürürlər, işsizlik, pulsuzluq şəraiti yaradırlar, iqtisadi dözümsüzlük şəraiti yaradıb insanları vətəni tərk eləməyə məcbur edirlər. Ondan sonra deyirlər ki, mən sərhədləri bağlayıram, quru sərhədlərin, gələ verirsənsə göylə gəl. Göylə də gəlməyə pul yoxdur. Təyyarə minməkdə pul yoxdur. Bu minvanan əzizlər, vətənlər, milyonlarla səs vermək hüququ olan vətəndaşımız kənada saxlanılıb. Onların bülletinlərini kim qutuya dolduracaq? Necə dolduracaqlar? Kim atacaq? O adamda səs vermədə iştirak edə bilmirlər. Rusiyada yaşayan qardaşlarımız mənə işlədirlər. Buradan hamısını salamlayıram, bağırma basıram və yeri gəlmişkən son vaxtlar bizə göstərdikləri külli miqdarda
son 4 ili mən nəzərdə tutmamışım bir yerdə. Maddi dəstəyə görə də hər birinizə minnətdarım. Allah ruzu borləsin, var olun dostlar. Çox sağ olun. Bu adamlar əslən vətənlər. Rusiyada səs vermək, bu səs vermək hüquqlarını da təmin edəmir hakimiyyət. Adam işte Saxalində, uzaq Sibirdə, üzülüm səki adamlar. Oradan durub harasa gedib səs verməyə getmək üçün bir 1000 manat, 2000 manat ilə yolları pul xərcləməlidir. Manatlara rubl yoxa manat. Yəni 300-500 dollar belə deyək ki, pul xərcləməlidir. Niyə? Əslən vətənlər, o adamların adları seçki siyahlarındadır. Seçki siyahlarındadır. Özləri isə vətəndən kənardadır, qəribçilikdədir. Onların hamısının bülütənlərini bu məntəqə seçki komissiyalarında oturan bu yaramazlar götürüb dolduracaqlar seçki qutularını. Ona görə də onlar bilmirlər axı ki, kim buradadır, kim Rusiyadadır, kim Avropadadır. Onu bilmirlər. Ona görə mən təklif edirəm ki, bu şey çox mən analiz eləmişəm. Hüquqşünas kimi onun həm də o dairə komissiyalarında vaxtı ilə məntəqə komissiyalarında iştirak edən bəzi dostlarımızla da məsləhətləşmişik ki, bu problemlər hardadır, bu saxtakarlığın qarşı necə almaq olar? Qərar gəldik ki, saat 8-dən deməli səs vermə ki başlayır, 19-a qədər davam edir. 8-dən X evindən çıxmır. Oturuq evimizdə. Bir, dünyaya göstəririk ki, səs vermə gedən yoxdur. İki, dünyaya göstərir ki, xalqımız idarə olunan xalqdır və onu idarə edən mərkəzlər var, televiziyalar var. Bu xalq bir-birini eşidir. Bunu xalq əlbirdir, birdir, həmrəydir. Üçüncüsü, özümüzü sınayır. Şöyle elə, bizim apardığımız var, bu işin nəticəsi varmı? İstər Azər Firdim TV-ni, istər Abad TV-ni, istər Azər Sözün, istər Osman Qızının, istər Qənimə Zahidin, istər başqa televiziyaların. Apardığı işin bir nəticəsi var yoxsa yox? Və ən vacibi isə dostlar, gücümüzü sınaqdan çıxarırıq. Özümüzü yoxlayırıq. Ki biz neçə nəfərik? Apardılan bu təbliğat nəticəsində, bu 6 il təbliğatın nəticəsində nəyimiz var, nəyimiz yox. Bunu biz yoxlamalıyıq. Fiziki olaraq, vizual olaraq görməliyik. Həm bunu özümüz görməliyik, həm də dünyaya göstərməliyik. İlk növbədə isə özümüz və özümüzə göstərməliyik ki biz kimiyik? Dostlar, bilirsiniz ki, diktaturalar cəmiyyətləri parçalayıb ayrı-ayrılıqda əzib məhv eləməklə, parçalayıb hökm sürməklə hakimiyyətlərin ömürlərini uzadırlar. Düzdürmü? Bunu hamınız bilirsiniz. Dəfələrlə demişəm, bu arada biz danışmışıq, müstəqil verilişlər aparmışam. Bunun əks prosesi isə cəmiyyətin birləşməsidir, təməkküləşməsidir. Əgər rejim, diktaturalar parçalamaqla öz hakimiyyətlərini uzadırlarsa, biz də birləşdirməklə cəmiyyəti, konsolidasiyanın həmrəyliyi ilə onun qarşısından çıxmalıyıq. Ayın 7-si məhz həmin gündür. Qüvvələrimizin yoxlanması günü. Və o gücümüzün həcmindən, qüvvəmizin o səviyyəsindən belə deyək, asılı olaraq yerində də qərarlar veriləcək ki, hansı addımlar atılmalıdır. Nə demək istədiyimi yəqin ki, hər biriniz başa düşürsünüz. Ona görə də mümkün qədər çalışın bugünkü verişimizi, paylaşın, bəyənin, daha çox insana çatdırın.